Bakının Sabunçu rayonunda ər və arvad bıçaqlanaraq ağır xəsarətlər alıblar. Yeniyavaz.com APA istinadla xəbər verir ki, hadisə Nardaran qəsəbəsində baş verib. 1949-cu il təvəllüdlü Əliyev Müzəffər Gül Hüseynoğlu və onun həyat yoldaşı 1962-ci il təvəllüdlü Əliyeva Kəklik Ağasalah qızı kürəkənləri tərəfindən əvvəlcə döyülüblər. Daha sonra kürəkən qaynanasına 6, qaynataya isə 3 bıçaq xəsarəti yetirib. Yaralılar ağır vəziyyətdə xəstəxanaya çatdırılıb.